Payızın son ayı və son həftəsinin son günlərini yaşayırıq. Saralmış yarpaqlara baxaraq insan nə qədər heyfsilənirsə, təbiətin ağ örpəyə bürünəcəyi ümidi ilə sevinclə qışın gəlişini gözləyir. Bəs görən bu həftənin cümə günü bizi hansı hava gözləyir? Noyabrın 28-nə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər bəzi şəhər ətrafı ərazilərdə az çiskinli olacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 7-10, gündüz 14-17 dərəcə isti olacaq. Atmosfer dəzgi 770 mm civə sütunu nisbi rütubət gecə 80-85%, gündüz 65-70% təşkil edəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə rayonlarda çiskinli yağış yağacağı, arabir duman olacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-9, gündüz 13-16 dərəcə isti. Dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədək isti, gündüz 7-11 dərəcə isti olacaq.